üstünde zorluyuz askerler bizi. Bu işi görüyoruz. Bunlara bir cevap vermek lazım. Bu Azerbaycan faciası değil. Milli gayretimizin faciası. Bu gayret demek. Susma, hakka ses ver. Siz bir şehirlerden biri. Bir tane ordunun o da müdafiye lazım. Bunu zabitini aparıp bayrağını zorlamak. Bu ne demek? Siz fışlarınızı birinize demişti. Siz işkence verin de Allah'a tehkir edebilirler. Ben namaz kılırdım. Bəli. Allah şahitli. Yalanlar var. Yalnız zahmet olun sen. Ben an içtim. Dedim an olsun Allah'a. Günah ile kıldım. Kıldığım namaza. Kıldığım namaza. Okuduğum Kur'an'a dedim an olsun ki benim bu işten haberim yok. Benim nesim kökü. Kişi nesim. Dedi senin Allah'ın da belli olsun aslanım. Namazında, Kur'an'ında. Allah var ya bura mescide dedi. Gülürdüler. Azerbaycan hərbçilərini Azerbaycan bayrağının üstündə zorluyordular. Çıxıb buna cavab versinlər. Bu sözləri keçən gün Abid Qafarovun məhkəmə işinə görə Yasamal rayon məhkəməsinin önünə gələn Tərtər hadisələrində işgəncələrə məruz qalmış zabitlərdən biri səsləndirib. Daha ətraflı video sujetdə. Bu Allah bunların sahibinizə deməkdir. Son ölüm. Ölsəm ama kişi ölüm. İsmətdən ölməmiş. Həsərli xəstə yaşayın. Ölənlər var, yox. Zaman gəlinlər başlayın. Siz hazır cavab versinler. Belə deyək. Bu işkəncələr nəticəsində nələr oldu? Nədir oldu? Nətər olubdu bu? Mən yanımda oldu, mən gözüm var. Mən ağaya basıb, vahid oldu. Qan çıxıb. Devlet rayonunda da yaşayır. Mən Ali Başkomandanımızdan, prezidentimizdən, buradan səslənirəm ki, mənim bu vəziyyətimi yerdə qoymasınlar. Bu vəziyyətimi haqq, ədalət öz yerini tapsın. Ədalət, haqq, ədalət, mənim bu günə çalanların Allah bəlasını versin, balasının başına gəlsin. Ya Allaha qul olacaq, ya Allaha qul olacaq. Bu yoldan öldü var, döndü yoxdur, haqq, ədalət, öz yerini tapmayınca. Məhv olacaq. Hükümət əsən ol ki, xanlar vəliyev kimisi tutulmalıdır. Ki Allahın ordusu bu zalimlərə qılıç yetirməyə, boynu vurmağa çox az qalır. İnşallah haqq, ədalət, öz yerini tapmayacaq. Ona görə ki, gel yapıyor döyüşlərində döyüşümüzə. Mən öldüm Əfqanistanda, Tırmələmlə qüvvələrdə xidmətdə. Medalım, fəxri fərmanım. Aparıb qanın içində. Belə oğlanlarım, əfqələdirəm. Yerinə ne işləmsən?